Oğuzda gənc oğlan ehtiyatsızlıq nəticəsində elektrik mişarı ilə barmaqlarını doğrayıb. Ötən gün axşam saatlarında rayonun Bayan kənd sakini 19 yaşlı İdris Fazlıoğlu Abbasov sol əlin birinci, ikinci və üçüncü barmaqlarının kəsilməsi, kəskin qanatma xəsarətləri ilə Oğuz Mərkəzi rayon xəstəxanasına daxil olub. Xəstəxanadan bildirilib ki, gənc usta rayon mərkəzində fəaliyyət göstərən Dülgər Seyxində elektrik mişarı ilə iş görən zaman ehtiyatsızlıqdan barmaqlarını kəsib. Xəstəyə ilkin yardım göstərilib, İdris Abbasovun baş barmağı tam üzüldüyündən onun müayinə və müalicəsini davam etdirmək üçün valideynlərinin istəyi ilə bugün səhər saatlarında Bakı şəhərindəki istiqamətdə daha ixtisaslaşmış xəstəxanalardan birinə göndərilib. Faktla bağlı araşdırma aparılır. Cabir Məmmədov, İlkin Akifoğlu, Səs TV, Oğuz.